salamlayırıq. Bir müddət bundan qabaq biz sizin məktəbdə olmuşuq və biz sizləri tanıyırıq. Biz istəyirik ki, biz sizi tanıdığımız kimi bizim YouTube kanalının izləyiciləri də sizlə tanış olsun. Zəhmət olmasa özün barədə məlumat verərdin. Mən Cövdətli Nicat Məhəmmədoğlu, Yevlax rayon ümumi orta Yuxarı Bucaq ümumi orta məktəbinin 7-ci sinif şagirdiyəm. Demək biz məktəbdə olduğumuz zaman məktəbdə sorğu keçirmişik. Sorğuda iştirak edən şagirdlər nümunəvi, əlaçı, idmançı, rəsm, belə şagird. Onlardan da biri sizsiniz. Biz sizi bir daha təbrik edirik. Müəllimlərin, valideynlərin başın həmişə uca tutasan və orada seçilməyən şagirdlərimiz olub, düzdürmü? Və o şagirdlərə hansı ki qiymətlər də aşağı olub ki seçilməyib, ya hansısa bacarıq olmayıb. Bu ekran arxasında, ekran önündə nə deyərdiniz? Yəni, yaxşı oxumaqlarla bağlı hansısa bacarıq olsun ki, gələcəkdə hansısa bir sənətin peşənin sahibi olsun, düzdürmü? Nicat, hər bir şagirdimizin ən çox sevdiyi dərs və müəllimlər var, düzdürmü? Biz bilmək istəyərdik, görək sənin ən çox sevdiyin dərs hansılardır? Riyaziyyat, kimya, biologiya, Azərbaycan dili. Çox sağ ol və ən çox sevdiyin müəllimləri bilmək istəyərdik, onlar kimdir? Pəvni müəllim, Ceyran müəllim, Əqlə müəllim və s. Belə deyək ki, sən birinci növbədə yəqin ki, məktəbə birinci sinifdə qədəm qoyduğun vaxtı sinif müəlliminə, sənə rütbə tutmağı öyrədən sinif müəlliminə və hal-hazırda olan məktəb rəhbərinizə, onun timsalında olan bütün müəllimlər kollektivinə biz öz adımızdan, Çağdaş Təhsil Redaksiyası adından öz dərin təşəkkürümüzü bildiririk ki, sizin kimi belə bir savadlı şagird yetişdirib, boya başa çatdırıb. Nicat, arzuladığın peşə sənət var? Polislik. İndi de görüm, polislik olmaq asandır və onun üçün nə eləmək lazımdır? Birinci növbədə oxumaq lazımdır. İkinci növbədə polis, məsələn, həkim ola bilərsən, müəllim ola bilərsən, digər və s. ilaxır. Məhz polisiyə, belə deyək, qərarın niyə oldu? Polislik yaxşıdır. Öz fikrində belə deyək, sən polisliyi seçirsən. Allah işini avand eləsin. Bəs məktəb illərindən uğurların, nailiyyətlərin məktəb tərəfindən əldə eləmisən? Bəli. Nədən elə olub onlar? Güləş. Güləşdi, yer tutmuşsan. Medalın, fəxri fərmanın varmı? Fəxri fərmanım var. Hə, indi onlar inşallah biz çəkəcəyik. Boş vaxtlarında nə işlə məşğul olursan? Dərs oxuyuram, kitab oxuyuram. Anan haqqında bizə bir qısa məlumat verə bilərsən? Anam Cəfərov Dürdanə, oruç qızı. Anan işləyir ardasa, yoxsa? Xeyr, Evdar xanımdır. Çox gözəl. Qardaşın, bacın var? Bacım var. Adı nədir? Məlahət. Məktəblidir yoxsa? Bəli. Neçədə oxuyur? 5-ci sinif. Nicat, həyatda idealın kimdir? Kim-kim olmaq istəyərsən, kim oxşamaq istəyərsən inşallah böyüyəndə? O barədə fikirləşməm. Və hobbin nədir, marağın, sevgin nəyədir? Kitab oxumağa. Çox gözəl. Nicat, demək, Çağdaş Təhsil jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Yevlax rayon Yuxarı Bucaq kənd ümumi orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Cövdətli Nicat Məhəmmədoğlu ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Biz sizin təbrik edirik, uğurlarınız bol olsun inşallah, arzu edirik. Adınız yüklərlərdən gəlsin, valideynlərinin, sizə əziyyət çəkən müəllimlərinin həmişə başını ucada tutasınız. Və Çağdaş Təhsil Redaksiyası kollektivi adından, başda Vüsal müəllim olmaqla sizə öz dərin təşəkkürümüzü bildiririk və uğurlarınız bir daha deyirəm bol olsun, həmişə səsin ali məktəblərdən, universitetlərdən gəlsin. Biz redaksiyamız kollektivi adından sizə öz dərin təşəkkürümüzü bildirdik, Nicat. İndi biz istəyərik görək, sən Nicat bizim redaksiyaya nə arzu edərdin? Bizim kimi şagirdləri qabağa çəkirsiniz, işiniz
bol olsun. Uğurlu olsun. Çox sağ olun Nizat, bir daha təbrik edirik. Uğurlarınız bol olsun. Həmişə səsin ucalardan gəlsin. Biz sizi təbrik edirik. Bildiyiniz kimi biz sizin həyatınızə övladınız üçün gəlmişik, yaxşı oxumaq üçün gəlmişik. Və belə deyək, biz sizi tanıyırıq. Biz istəyirik sizi də bizim YouTube kanalı izləyiciləri tanısın. Özünüz haqqında bir məlumat verərdiniz, təqdim edərdiniz. Abdullayevə Dürdanə Oruc qızı. Çox sağ olun ki, övladımı qabağa çəkdiniz. Allah sizdən razı olsun. Bir ana kimi çox sevinirəm. Evladınıza nə arzu eləyərdiniz? Daha da yüksəkliklərdən səs gəlsin. Amin inşallah. Oxumağa necə? Razısınız mı? Razıyam, şükür. Məktəbdə oxuduğu müddət hansısa müəllimlər tərəfindən şikayət yer nəsə gəlməyib ki? İnşallah gəlməz. Biz daha təbrik edirik. Uğurlarınız bol olsun inşallah. Məhəmməd, bir daha biz sizi salamlayırıq və bir müddət bundan qabaq biz sizin qonağınız olmuşuq. Çox sağ olun ki, yaxşı qarşılamısınız və biz sizləri tanıyırıq. Biz istəyirik ki, bizim YouTube kanalının izləyiciləri sizin özünüzlə tanış olsun. Zəhmət olmasa, özün barədə məlumat verərdi. Mən Rüstəmli Məhəmməd Tariloğlu, Laf rayon Xaldan kənd kompleks tam orta məktəbin 7-5 sinif şagirdim. Aha, çox gözəl. Məhəmməd, yəqin ki, yadındadır. Bir müddət bundan qabaq məktəbdə də olmuşuq. Orada bacarıqlı, əlaçı, fitri istedad olan şagirdləri seçmişik və onlardan da biri sizsiz, təbrik edirik. Uğurlarınız daha da bol olsun inşallah. Və orada hansı ki, bacarıqlı olmayan şagirdlərimiz və qiymət barədə aşağı olan şagirdlərimiz var. Buradan ekran önündə onlara nə arzu edərdiniz? Onların da oxumalarını və bir iş sahibi olmalarını. Gələcəkdə hansısa sənətin sahibi olsunlar, düzdürmü? Məhəmməd, ən çox hər bir, tək sənin yox, hər bir şagirdimizin ən çox sevdiyi fən var, müəllimlər var, düzdürmü? Biz bilmək istəyərdik görək, sizin ən çox sevdiyiniz fən hansılardır? Azərbaycan dili, riyaziyyat, tarix. Aha, çox gözəl. Məhəmməd, orada yəqin ki, məndən də yaxşı bilirsən, bir neçə fənlərimiz var, düzdürmü? Və məhz bunlara maraq göstərməkdə səbəb nədir? Bunlar daha maraqlı gəlmir. Və ən çox sevdiyim müəllimlər hansılardır? Günay müəllim, Həqiqət müəllim, Nuriyə müəllim. Yəqin ki, bayaq vurğuladığım kimi, birinci növbədə sinif müəllimənə buradan çox minnətdarlığını bildirirsən və məktəb rəhbəri və onun timsalında olan bütün müəllimlər kollektivinə çox sağ olun deyirsiniz və biz də deyirik. Çünki sizin kimi belə bir şagirdlər yetişdirib. Məhəmməd, arzuladığın peşə sənət varmı? Mən həkim olmaq. Aha, inşallah Allah arzuna çatdırsın. Həkim olmaqdan ötürü nə eləmək lazımdır? Çox sağ olun. Bəs həkim olmaqda məqsədin nədir? İnsanları... Savalda, insanlar mənim belə deyək, əllərimlə şəfa tapsınlar, düzdürmü? Məhəmməd, biz istəyərdik, atan barədə bir qısa bizə bir məlumat verərdin. Biz də sənin atanı tanıyardıq, bizim kanalımızın izləyicilər də bilərdi ki, atan kimdir, atasının adı nədir, yəni babanın adı nədir, hansı işdə çalışır. Atan barədə nə məlumat verərdin bizə? Atam Rüstəmov Talil İlxan oğlu. Atan nə işlə məşğuldur? MRT İnşaat mağazasında işlər. Çox gözəl. Və anan haqqında bizə bir qısa məlumat verərdin. Anam Rüstəmova Mətanət. Kim qızı? Aydın qızı. Anan haradasa işləyir, yoxsa? Evdə qadındır. Evdə qadındır, düzdürmü? Və Məhməd, qardaşın bacın var sənin? Bəl. Adlarını deyə bilərsən bizə? Fərd, Dəniz. Fərd nə ki? Dəniz. Dəniz. Bax, qardaşın deyə, Fərd neçə sinif toxuyur? İkinci sinif. Və Dəniz? Birinci sinif. Hobbin, sevdiyin nəsə var? Nəsə maraqlanırsan? Səmad isimləri maraqlıdır. Çox gözəl. Bəs həyatda idealın kimdir? İdealım yoxdur özüm. Özün olmaq istəyirsən. Çox gözəl Məhəmməd və biz sizə Çağdaş Təhsil redaksiyasının fəxri fərmanını təqdim etmək istəyirdik. Çağdaş Təhsil jurnalı tərəfindən Respublikanın üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Yevlax rayon
Xaldan kənd tam orta kompleks tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Rüstəmli Məhəmməd Tariloğlu ilin yaxşı şagirdi Fəxri Fərmanlə təltif olunub. Biz sizi təbrik edirik. Uğurlarınız daha da bol olsun. Həmişə bayaq dediyim kimi atanın, ananın, müəllimlərin, nənənin, babanın başın ucada tutasan. Məhəmməd, biz Çağdaş Təhsil Redaksiyası adından sizə uzun ömür, can sağlığı, həmişə ata-ananın, yenə deyirəm, başınıza da tutasan, səsin alı məktəblərdən gəlsin və biz redaksiyamız adından sizə öz təşəkkürümüzü bildirdik. Və siz, Məhəmməd, nə deyərdiniz bizim redaksiyamıza? Biz de, mən də sizə təşəkkür. Çox sağ olun, Allah köməyiniz olsun, bir daha təbrik edirik. Bir daha Təril müəllim, xoş gördük. Bildiyiniz kimi biz sizin evladınızın, yəni məktəb tərəfindən verildiyi üçün, yaxşı oxuduğu üçün biz sizin bugünkü gün qonağınızıq. Və biz bir daha deyək ki, sizləri tanıyırıq. Biz istəyərdik ki, sizi bizim kanalımızın izləyiciləri də tanısın. Özünüzü bir dənə zəhmət olmasa təqdim edərdiniz. Mən Rüstəmov Tariyel, Elxan oğlu, Yevlax rayon Xaldan kənd sakini. Məhəmmədin valideyni, atası. Tariq müəllim, evladınıza nə arzu eləyərdiniz gələcək həyatında? Evladıma arzu eləyərdim ki, yəni böyüyüb, yəni özünün istədiyi kimi həkim olsun, vicdanlı, namuslu, xalqa xeyirli, dəyərli bir insan olsun. Yəni hər kəsin oğluna, övladına arzuladığım, böyük arzuları arzulayardım. Çox sağ ol. Və bu 6 ildə məktəb tərəfindən, müəllimlər tərəfindən sizə uşaq barədə şikayət gəlibmi və oxumağı ilə bağlı necə, razısınızmı? Oxumağı ilə razıyam. Hər məktəbə iclasa da gedəndə, yəni baş uzalığı ilə dönmüşəm. Çox gözəl, bir daha təbrik edirik, uğurları bol olsun inşallah. Və bizim bugünkü gün Məhəmməd balanın nənəsi Sayət xanım buradadır. Sizləri də xoş gördük Sayət xanım. Xoş gördünüz. Zəhmət olmasa özünüz barədə məlumat verədiniz və növbəti sualları verəcəm inşallah. Mən Rüstəmova Sayət Mustafa qızı, Məhəmmədin nənəsi. Çox gözəl. Nəvənizə nə arzulayardınız gələcək həyatında? Mən nəvəmə onun ürəyi istədiyi kimi, ən xoş arzuları, ürəyi istəyərdim ki, dərslərini yaxşı oxusun, axıra qədər. Ürəyi istədiyi sənətin sahibi olsun, hansı sənətə sahib durur dursun, o sənətin sahibi olsun, bütün arzuları həyata keçsin. Allah ona həm də can sağlığı versin. Amin inşallah. Biz də sizin belə deyək, böyücümüz olaraq, sizin arzularınıza qoşularaq, Allah Teala birinci növbədə heç kimin ailəsin böyüsüz etməsin. Amin, amin. Biz də o böyülərin atası, anası da başlarının üstündə olsun. Amin şey. İnşallah. Amin. Atası, anası bunların, siz də atanasının. Çox sağ olun. Minnətdarım. Biz Çağdaş Təhsil Redaksiyasına gəlmişik. Zəhmət olmasa özünüzü təqdim edin. Səfərəli Efkar Sarlanlıqlı Gözəl Rəcəli Kənd Ümumi Orta Məktəbin 9-cu şagirdim. Hə, laf gözəl. Hal-hazırda hansı məktəbdə oxuyursunuz? Zəhli Kənd Ümumi Orta. Hazırladığınız peşə və sənəd? Peşə və sənəd. Hansı? Böyüyəndə nə olmaq istəyirsən? Baydar. Baydar, hə, laf gözəl. Nəyə görə batı olmaq istəyərdik? Xoşum gələk. Xoşum gələk. Uğur və nəaliyyətlərin olub haradasa məktəbdə? Xoş vaxtlarında nə edirdin, nə işdən əməşd olsan? Kitab edin. Zəhmət olmasa ata haqqında məlumat verərdik. Atanın adı, soyadı. Səfərli evlərdən niyaz olun. Nə işlə məşğul olun? Kəndisi. Ana haqqında məlumat verərdiniz? Göz, səfərli, tırfən, qıbın. Nəyəsə, işlə məşğul yox, evdə xanım? Evdə xanım. Özündən başqa qardaş bacım var? Bacım, iki bacım var. Adın soyadı üzərində? Səfərli, ayrı sarılamız, səfərli, mənim sarılamız. Neçən cüm şagirdində? Biri, 300 qırşlardaysa, bir də 1100 qırşlardaysa. Hobbin nədir? Kitab.
Həyətdə idealın kimdir? Vatan. Biz də çağdaş təhsil Dövləkiyyəsi tərəfindən sifrət fərmanlarını təhsil edirik. Göyçay rayonu Cəyirlikən Ümumi Orta Məktəbin Qabaqçı və Nümunəvi şagirdi Səfər Əliyev Qudar Sərman olur. Uğurların bol olsun, təbrik edin. Sərvan müəllim, biz sizi xoş gördük. Biz bir müddət bundan qabaq sizin evladınızla görüşmüşük məktəbdə, amma bəzi səbəblərə görə biz sizin qonağınızı olaya bilməmişik. Amma bugünkü gün hal-hazırda bildiyiniz kimi sizin məktəbdə seçilən şagirdlərdən bir də sizin evladınızı hansısa nailiyyətlərinə görə və yaxud oxumağına görə bir daha təbrik edirik. Uğurları bol olsun. Biz istəyərdik birinci növbədə Sərvan müəllim, özünüz haqqında bir geniş məlumat verərdiniz. Özüm Yəni, ad soyad belə birinci növbədə... Səfəliyev Sarvan Niyazıoğlu. Özüm halı təhsiləmi, inşaat mühəndisliyi universitetini bitirmişəm. Hal-hazırda kənd səhərləşəyəm məşğulam. Çox gözəl. Və bu Vüqar Vali ilə bağlı nə deyə bilərsiniz, nə arzu eləyəriz evladınıza gələcək inşallah həyatında? Gələcək uğurlar, deyin ki, Vüqar onun timsanı bütün övladlarımıza, balalarımıza yaxşı təhsil alsınlar, ümumiyyələ bu övlad olsunlar. Belə. Belə 9-cu sinifdə oxuyur, inşallah bu il indi qədəm qoyda 9-a bildiyim kimi. 8 il müddətində məktəb illərindən hansısa müəllim tərəfindən necə deyim, nəsə söz deyilmi, dərslərindən razısınızmı? Belə razıyam. Elə yəni bir şikayət demək olar ciddi bir olmamış şikayət müəllimə tərəfindən. Yəni, dərslərindən də rahatsız. Bəli, razıyam. Çox gözəl Sərvan müəllim, bir daha təbrik edirik, uğurları bol olsun, inşallah arzu edirik, səsləri ucadan gəlsin. Heç vaxt ata-anasının, əziyyət çəkən müəllimlərinin, bütün müəllimlər kollektivinin əziyyətin yerdə qoymayasan. Təbrik edirik, bir daha uğurları bol olsun.